Əmir Xeyrin şanı, şöhrəti, başının tacı, gözəlliyi, eşqi, ürəyi, Əmir Xeyrin gözəl təbiəti, yaşıl meşələri, göy çəmənlikləri, buzlu bulaqları və bütün bunlar onun göstəriciləri. Əmir Xeyr kəndi elə bir yerdə yerləşmişdi ki, elə bil bir üzüyün qarşında onun çalmalı dağı dururdu. Əmir Xeyrin yaz aylarında, yaz fəslində demək olar ki, ətraf mühiti gözə görünən 7 rəngin hamısı orada var idi. Qızıl güllər, laleler, bənövşələr, hər biri onun bir rəng verirdi və burada da bizim o 7 rəngin hamısı orada seçilirdi. Ona görə Əmir Xeyr kəndini bu minvalla çox gözəl olub. Onun buzlu bulaqları olub. Və bu minvalla Əmir Xeyri təsəvvür eləmək çox gözəl. Çünki elə bir yer yoxdur ki, Əmir Xeyr kimi, məsələn, orada dağların sərhəddi ayrı idi. Meşələr qalxırdı müəyyən yamaclara qədər, sonra dağlar başlayırdı. Dağın döşündə bir hissəsində ağaclar idi, bir hissəsində o yamaclar idi. Çox maraqlı idi ki, hələ indiyə qədər mən məsələn, bu Azərbaycanda çox rayonları gəlmişəm, başqa yerlərdə. Əmir Xeyrindəki olan sular, o dağlardan çıxan sular heç bir yerdə yox idi. Yəni Əmir Xeyrin 3500 metrə qədər dəniz səviyyəsinə yüksəkliyi var idi. Onun o bulaqlar, o dağların başından bulaqlar çıxırdı buz kimi. Ona görə Əmir Xeyrin bu danışmaq üçün Əmir Xeyri bir neçə hissəyə ayırmaq lazımdır. Əmir Xeyrin bir tarixi haqqında danışmaq olar, Əmir Xeyrin mədəniyyəti, arxitektura haqqında danışmaq olar və Əmir Xeyrin elm və mədəniyyətin inkişafı haqqında danışmaq olar. Əmir Xeyrin tarixini düzdür, biz çox deyirik ki, məsələn, 200 il, 300 il Əmir Xeyrin tarixi var, eyni zamanda Qaraoyun idarəsinin, bunun hamısı eyni vaxtda olan şeylərdir. Ancaq çox güman ki, Əmir Xeyrin tarixi 1100-cü, 1141-ci illərdə Gəncə zəlzələsindən hadisələr vaxtına gəlib çıxır. Niyə? Çünki Əmir Xeyrin özündə bu saatçı elə möhitlər, elə yerlər var ki, onları biz nəyləsə gətiriləsi deyir. Misal üçün, Söhbülağın böyründə iki dənə böyük qaya var. O qayaların heç bir köhlü qayalar deyil. Onu oraya gətirmək də qeyri-mümkündür. O qayalar nətər gəlib ora düşür? Necə olur? Və yaxud da böyük qayanın yanı, siz özünüz də bilirsiniz. O qayanın da kökü yoxdur. Altını eşir diyor, bak biz uşaq vaxtda ona gedəndə o daşın kökü yox idi. Elə bil o qayanı gətirib ona qoymuşdur. Ona görə bu memarlar, hətta bir dəfə bizim Qara müəllimlə bir söhbətimiz də oldu. Qara müəllimin özü də təsdiq edirdi ki, Əmir Xeyr ondan qabaq olur. O biz yönəldirlər ki, Qaraqoyun dövləti dağılandan sonra biz gəlib oralara düşmüşük, yox. Əmir Xeyr Qaraqoyunlu Oğuz tayfası olub əslində. Oğuz tayfası o dövrlərdə yaşayıb, o Gəncə hadisələrindən sonra, zəlzələsindən sonra demək olar, bunlar dağılıblar. Ona görə bu gün Azərbaycanın əksəriyyət rayonlarında Qaraqoyunlu kəndi var. Və bu adət-ənənələr, danışıqları, bir-birinə söz demələr, bunlar hamısı Qaraqoyunlunun o bir yerdən idarə olunması, bir tayfanın olmasıdır. Ona görə mən oğulların Ağustos'da Qaraqoyun kəndində oldum. Onların da söhbət aparanda onlar da çox maraqlı deyirlər ki, biz bilmirik haradan gəlmişik. Onda mən onların danışığını gördüm ki, bunlar da bizim tərəflərlə eyni cür danışırlar. Bundan əlavə Qaraqoyun Əmirxeyir kəndinin özünün bir Qaraqoyun kimi, bir Əmirxeyir kimi özünün istehsal sahələri var. Əmirxeyir biz bu tarixi ənənələri heç bir vaxt araşdırmadıq o dövrdə, biz orada yaşayan o rahatçılıq dövründə. Məsələn, Əmir Xeyr istehsal sahəsi əhəng yandırma var. Əhəng quyuları olub bizdə. Deməli, bunlar hardasa bir elm ilə, bir fel, nəyləsə sübut olunub ki, bunu gətiriblər. Və yaxud da kömür yandırıblar. Bunlar hamısı o dövrün içi bu saat zamanı olsaydı, onlar böyük bir əhəmiyyətli şeylər olardı. Və bizim kəndlərdə evlər hələ o dövrdə, tikiləndə bəzi yerlərdə palçıqla, samanla tikirdilər evi. Ona görə bu bir böyük inkişaf idi Qaraqoyunlu və yaxud da Əmirxeyrinlərdir. Və bunları biz gözümüzlə görmüşük, ona görə də mən bunları deyirəm ki, yəni bunu gələcəkdə bilsin, o quyuların tapılması, o daşların tapılması, hər çox çətin prosesdir. Onu elmi fikirlər olmasaydı, onu mümkün deyil. Qaraqoyunlunun və yaxud da Əmirxeyrin bir növ böyük bir ziyalı ordusu yetişir.
Ben bir şey demek istedim Babeş Bey. 1972 yıla kadar Basakeçer rayonu bizim komşu rayondu da. O komşu rayonundan 4 tane, 5 tane Azerbaycanlı katip işteydi. Birinci katip. Anıtkara oyunundan onda var idi 6-7 tane institut müellimi. Diftalı müellimi çağırmıyorlar o cümleden. Benim de müellim olup, büyük hürmetli bir insan olup, güzel insandı. Emrullah müellim, benim kardeşimdi. Eyvaz müellim. Sonra olurdu Salah'tan Faik müellim. Karaman Namazov olurdu. Bu 5-6 tane institut müellimler olup, Ali Efendi olmuştu. Ali Beleşi de olmuştu. Ancak bu dövrün ben kısaca deyirəm ki, yani o dövrdə Qaravonun yetişmələri deyirəm. Abbas Samedov. Abbas Səmədov olmuşdu. Yani bunların ben hamısını deyirəm ki, 72-ci ildə tək Basakeçərdən 5 tane çatıb. Ona göre biz onlardan bir növ hələ daldıydık. Ancak bu saatça Allah'a şükür ki, Qaravonun büyük bir ziyanlı oyuncusu yetişir. İnsutlarda, her yerde. İki generalı var Qaravonun, İsmet Aliyev, Natiq Aliyev. Qaravonun iki icra başçısı olubdu, Yusif. Ve biz de ben, 5 yıla yakın ben Surakarlı rayon için hakimiyetim var çıkmamıştım. Ben de tercih demişim de bunu Surakarlı rayonlardan soruşabilirsiniz. El için, obay için işte bir şey. Bundan sonra Qaravoyunda böyük ziyalı olursunlar, böyük aksakal olur. Cahan Aliyev, benim dayım. Uzun müddet bir hayatım Qorxus Səhriş Məciz Ağayev, o da 30 ile yakın Qorxus Səhriş, müxtəlif vəzifelerde çalışır. Salahdan Cuma 40 ila yaxın Misir müəllimin atası. İki nazir işləyib, Misir Mərdanov və Cildən Maliyyə nazir işləyib, Əvəz Əvəz Ələşbərov. Eyni zamanda nazir müavinləri var, Xələf Xələfov. Yəni bu bizim Qaraqoyunlu cəmaatının, Qrasın rayonunun aktivləri ve inkişafda olan hissələrdir. Bundan əlavə bizim Erməni məsələsində düzdür. O dövrdə oradan bizdən cəmaat üçün köçdü. Bu bir siyasi proses idi. Bu prosesin də başında kimlər durursa, ermənilər dururdu, başqa dövlətlər dururdu, kim durursa. Yəni xalq öz elindən obasından uçdu gəldi hamısı. Bunu da gəldi Azərbaycan çox gözəl qarşıladı. Elə bil hamısına qucaq açdılar. Böyük hörmətlə, izzətlə qarşıladılar və yerləşdirdilər. Bugün Azərbaycan bizim Qaraqoyunlu dərəsində o dövrdə həmin böyük bir xeyriyyəçilik de var idi. Məsələ neydi bizdə xeyriyyəçilik? O dövrdə bütün bulaqlara nov qoyulurdu. Onları abadlaşdırırdılar, onları sevirdiler, onun suyu çox belə pəhpəhlə tumarlayırdılar. Məsələn, Əməkcan kişi mənim əmimdir. O böyük bir abadlaşdırma işi var, xeyriyyəçilik. Veyahut da danışanda həmişə bir de kəndimizin, elimizin, o Qaraqoyunlunun adətən ənənələrlə danışmaq lazımdır ki, məsələn, bir ev tikilsə hamı məclis kimi hərə bir gün gedib ona öz yeməyini də aparmaq şərtilə kömək edirdilər. Bu da Qaraqoyunda Əmir Xeyrin böyük bir xeyriyyəçiliyi olardı. Qaldı ki, Əmir Xeyr, mən deyərdim ki, elə bir Azərbaycanda yox, Ermənistanda yox, bir Azərbaycanda da ən çox ziyalı yetişdirən bir kənd olur. Ona görə bu ziyalılar Əmir Xeyrdə daha çox olur ki, burada bir rəqabət var. Məsələn, 8-ci sinifdən sonra biz gelirdik Qıraqçətdə oxumağa, Görkəm kəndi idi. O dövrdə bir ili Görkəm kəndinin 11 dənə aspirantı uşaqlar girmişdi. Hətta onun adını Həsən Abdullah Evizrasta çəkmişdi ki, belə bir məktəb. Və o kənddə oxuyan 3 uşaq yaxşı oxuyursa onu hökmən bir Əmir Xeyirdəri. Çünki Əmir Xeyir ziyalıları elə o dövrdə rəqabəti tav gətirib, həmişə mübarizə olmuşdu oxumaqda. Bu gün de o öz nəticəsini verir. Yani bir 40'a yakın Elmirer Narıncadı var. Bir xeyli miqdarda doğru, Elmirer Doktor var. Bütün bunlar bizim fəxrimiz ve geleceğimizdir. Bilirsiniz bu saat Azərbaycan xalqının ve bizim illa Qaraqoyunun dərəsində bir dərdi var. Qarabağ məsələsi. Biz bilirik ki bizim Zəngəzura, Krasnaya, Basakeçərə, İrəvana yolumuz Qarabağda keçir. Hörmətli prezidentimizin bu saat çox səyi, çalışması nəticəsində çox güman ki, Dağlıq Qarabağın bu işlərin dalı qaytarılacaq. O birisi də danışıqlar yoluyla həll olunacaq müştərək statusu verilmək şərtinə. Və bu dövr, bu Qarabağ məsələsi həll olunduqdan sonra mən bilirəm ki, bizim Ermənistana gedib ayaqlaşmağımız baş verəcək. Eyni zamanda Türkiyə ilə Ermənistan arasında əlaqələr
Əgər bu baş verirsə, ermənilərlə bizim aramızda da əlaqələr daha çox güclənəcək. Ona görə də mən bizim cəmaata deyirəm, çünki uğurlar arzu edirəm. Birinci sizə sayta uğurlar arzu edirəm ki, belə bir xeyirxah işlə məşğulsunuz. Çox sağ olun, minnətdarıq edirəm bu xeyirxah işlə davam elətdirmək ilə qaraqoyunu yaşatmaq kimi bir şeydir. Ona görə də qaraqoyunu cəmaatının bir növ ünsiyyəti, mehribancılığı hamısı bundan ilər gəlir. Çünki cəmaat bir-birinə mehribanı. Bu saat Bakının özündə də bu cəmaatın, bu ünsiyyəti, bu mehribancılığı yaşayır və yaşayacaqdır. Bu da hamısı bizim özümüzdən asılı və cəmaata biz həmimizin öz yerimizdə tərbiyə verməyimiz olur ki, qaraqoyunu yaşatmaq, qaraqoyunun adətlənəsini daimi gözləmək. Buna mən arzu edirəm. Oldu, çox sağ olun, Darun Sağ olun.